Biz nədəki bu məktəbə sarılmışıq, biz sağda təhlükəyik. Və ərbəyin gəlir, hərbəyindən sonra da yenə səfər ay gəlir. Bu il 31 dekabr düşür peyğəmbərlə İmam Həsənə (ə) şahadat günləri. Bu mövzu elanırdı ki. 31 dekabr. Əvvəla bu yeni ilkin Mən üzümü tuturam. Burdan bütün mələklə məsəl onlar hamıya. Əqidəsindən, mənsəbindən aslı olmayaraq peyğəmbər bütün məsəl onlara peyğəmbərdir. Yaxşı, bəhə düşdüm əhl-i bayt məsələsində müəyyən ixtilaflar var. Peyğəmbəri hamı sevir. Sünni də sevir, Şiə də sevir, hamısı da peyğəmbərdir. Bəlkə də ömürdə bir dəfə düşür 31 dekabrə peyğəmbərin şahadat günü. Ömürdə bir dəfə düşür. Və bu mövzuda namazlılar, qurban fərq yoxdur. Çünki peyğəmbər hamısını istəyir. Hamısı deyir: deyir "Lə iləhə illallah, Muhammadur Rasulullah." Al, Allah səlahətə və salam. Amma, salim. Amma. Yəni müsəlmanlığımızın əlamətidir bu. Onda elə isə gələn Önümüzdə bir dəfə o şad yalanlıq peyğəmbərin hörmətinə ki peyğəmbərin ölüm gündür, İmaməhsanə hanın şəhadət günüdür, ikinci imamımızın. Onların hörmətinə çolursa bu il, bu yeni il bayramı, bu məsihlərin bayramı, qeyrimüslimanların bayramı bu il çalışaq bütün müsəlmanlar. Bütün müsəlmanlar, yenə deyirəm, məsəbindən aslı olmayaraq, əqidəsindən aslı olmayaraq Şia, Sünni fərqi yoxdur. Namaz qılmayan fərqi yoxdur. Kişi, qadın fərqi yoxdur. Gəlin bu il biz peyğəmbərim əsasın bir gündə olsun. O yenili, yeni ili, o şadlanğı peyğəmbərə xatir, heç olmasa bir gün bir şadlanmıq. Bir gün bir şənlik eləmək ki, bəlkə namazsız köçsə bu dünyadan, bəlkə əbədsiz köçsə bu dünyadan, Allah bu əmələ xatir baxıb bizə bəşa rəhmet eləsin. Bir gündür çoxdür. Bu günü biz peyğəmbərə hörmət elan et olaraq ki, peyğəmbərin dünyadan köçdüyü gündür. Mən mənalı oxudum. Bir çıxıb ortaya göbəhli sünnədə Əhşad miriv. Bir ki peyğəmbərə e, yas saxlamaq düz gündür, hamı şadlığı rəsul şadlanıb eləsən. Mən baxıb düşə bilmirəm bu adam, bu müsəlman, bu insan, bu Əhli Sünnədir. Şiatə bu namazsa bu dünyadır. Bu kima qulluq edir? Bunun peyğəmbəri kimdir? Mən hələ anlaya bilməmişəm onu. Bu özü də bilmir ki, bu hansı dindədir. Özünə baxıb düşünür ki, hansı məsələdədir. Hələ özünə anlayışı yoxdur. Axmaq adamdır bu adam. Axmaq adam başı boş adamdır bu adam. Bir dəfə çıxdı dedi ki, peyğəmbər günah edə bilər. O mənzəsi getdi. İndi sıfırdır ki, cəman gəlsin bayram edəsən. Qoşulsunlar məscidlərə. Müslümanlar bayram edirlər. Hansı gün peyğəmbərin dünyadan köçsə günü ki, Əl-Əsr -əl istan deyir ki, məsəl belə hadisə. Peyğəmbərin ölüm gününə müsibətlə gün çatır. Ki peyğəmbər dünyadan getdi. Zəhl kəsildi. Allahın rəhməti kəsildi deyə bilərlər. Ki sonuncu İslam peyğəmbəridir. Də dünyasını dəyişdirə bilərdə girişdi. İmam Əl-Əsr -əl bu sözü deyibdir. Bu gün bunu hər bir müsəlman qanı yəni bir azdolsa, azdolsa səhvə Peyğəmbərə hürmət qoyarsa, çalışsın heç olmasa bu il, bu yeni ili təmsilənə şəkildə qeyd etməsin. Biz müsəlmanox, bizim kökümüz müsəlmandır. Fərqi yoxdur sünni, şiə. Biz hamımız Peyğəmbəri sevirik. Elə isə gəlin o sevincimizi, əməlimizi göstərsin inşallah. Yəni ağlımız bizə deyir ki, peyğəmbər dünyada bir nəfər sevilməyə şəxs var da peyğəmbərdir. Onun da məhəbbəti vacibdir bizləri hamımıza və onun məhəbbəti ilə biz e, qiyamətdə, cənnətdə saldatacağıq inşallah. Allah bizi dünya və axirət peyğəmbər fonunda hədiyətindən <coughs> ayırmasın inşallah. Allah bizi dünya və axirət ağa səhədinə görədirsin inşallah. Allah bizi Ağamızın, növlamızın fərəcin zəhurun təcəllüsü inşallah. Allah, Allah bizim zindanımızdan başdırır bizi.